Hadi Şahin'in de senin de dur çık daha çöle gelme de görürsen reddedirim kovdururum seni buradan niye gelirsen niye sen mi tokulursan niye sen derman olursan. Herkese selamlar. Deməli, 2 gündür paylaşılan videolara cavab vermək istəyirəm. Bütün səhifələrdə mənim videomu paylaşırlar. Hansı video? Dil xadimi Hacı Şahin Həsənli haqqında yayılan o videoya mən cavab vermək istəyirəm buradan. Deməli, hardasa, mən qaydalarda danışıcı qoyacağım. Hardasa bir həftə, 2 həftə bundan əvvəl canlı yayıma üzülürsən biraz bilsəm, canlı yayıma bir adam girərək adını da Hacı Şahin Həsənli adını qoyub çox ələ salmalı formada girib orada təhqir edirdi, söyüş yazırdı. Və buna bildirdim ki, etdiyin əməl düz deyil. Düz hardasa 3-4 profilini səssiz atmışam. Ondan sonra bir daha başqa profildən gəlib, yenə təkrar-təkrar söyüşlər, mənim ölümü, dirimi, ailəmi, valideynlərimi, qohumlarımı söylədiyi üçün əsəbləşdim.